Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Mahsun Azərbaycanın bu şəhərini Kürt elə adlandırdı. Etiraz başladı. Türkiye'nin tanınmış müğənnisi, Kürt əsilli Mahsun Qırmızıgül əzəli Türk şəhəri olan Urmiya haqqında Kürt vilayəti iddiası ilə mahnı oxuyub. Kult Aza istinadən xəbər verir ki, Mahsun Qırmızıgül ə Urmiya və Əziz Gəlinim 2024 ə adlı video çarxını Kürt dilində yayımlayıb. O öz mahnısında ə Urmiya mənim ölkəmdir ifadəsini də işlədib. Qeyd edək ki, mahnı Güneydə kəskin etiraz doğurub.